Dostlar, bugün sizə telefonla kompüterin arasında əlaqəni yaratmaq və bu əlaqədən sonra fayl mübadiləsini göstərmək istəyirəm. Əsas videoya keçməmişdən öncə dostlar, sizdən kanalımıza abunə olmanızı xahiş edirik. Çünki kanalımıza daim olaraq faydalı videolar paylaşır. Kanalımıza abunə olun ki, bundan sonraki faydalı videolarda olanda sizin o barədə məlumatınız olsun. Eyni zamanda videonu bəyənməyi unutmayın. Rəy bölməsində suallarınızı yaza bilərsiniz. Əslində, telefonla kompüter arasında bir neçə variantda əlaqə yaratmaq mümkündür. İstər USB vasitəsilə, USB kabel, istər Bluetooth vasitəsilə. Lakin bu səfər göstərəcəyim metod daha yeni metoddur və burada hər iki avadanlıq eyni şəbəkəyə qoşulmalıdır və Wi-Fi vasitəsilə bu fayl mübadiləsi mümkün olur. Bunu necə eləmək lazımdır? Telefonlarda provodnik deyilən bir bölmə var. Həmin bölməyə daxil oluruq. Öncədən də qoşulmanı təmin edib sonra fayl göndərmək mümkündür və yaxud da fayl göndəriş zamanı da həmin qoşulmanı yaratmaq mümkündür. Gəlin elə öncədən qoşulmanı təmin edək, ondan sonra fayl mübadiləsini sizə göstərim. Daxil oluruq yuxarı menyu bölməsinə. Burada udalyonlu bölmə var. Keçirik bura. Burada yeni bir avadanlıq əlavə edirik. LAN bölməsini seçirik. Bu biraz düşünür, ona fikir vermirsiniz və izmeyiz vurub burada məlumatları daxil etmək lazımdır. Demək, host bölməsinə kompüterin IP adresini daxil edirsiniz. Ad yerinə sizin kompüterdə olan istifadəçi adını yazırsınız. Adətən, əgər dəyişiklik eləməmişsə orada user olur. Bəzilən dediyi kimi user olur. Daxil edirsiniz və parol yoxdursa anonimlə düyməsini vurursunuz. Parol varsa daxil edirsiniz. Biz kompüterdə olan user və şifrəni daxil edirik. Və OK düyməsini vururuq. Telefon parolun saxlanmasını istəyir. İstəsiniz saxlaya da bilərsiniz, saxlamaya da bilərsiniz. Belə bir qovluq yarandı. Bu qovluğa daxil olursunuz. Və burada bizim qovluqlarımız açılacaq indi. Oy, başıma xeyr. Bu niyə belə oldu? IP adresi. Hər bir işdə bir xeyr var. IP adresi səhv yazdığıma görə qoşulma yaranmadı. Yeri gəlmişkən elə belə olmağı yaxşı oldu ki, mən sizə həmin qoşulmanı ləğv etməyi də göstərə bilərəm. Demək, daxil olursunuz yenə də bu bölməyə. Burada həmin qovluğu üzərinə basıb saxlayırsınız və aşağıda bölmələr yaranır. Udalit düyməsində, delit düyməsində vurub silə bilərsiniz, adını da dəyişə bilərsiniz və redaktə edə bilərsiniz. Gəlin elə redaktə eləyək. Mən burada düzəliş edim. IP adresi mexanik olaraq səhv yazmışdım. Və OK. Artıq işləməlidir. Yenə işləmədi, əyb yox. Avadanlığın insanı sındırdığı bir dövr. Yenidən cəhd eləyək. İzməyiniz. Və artıq qoşulma təmin olundu. Burada bir qovluq görürsünüz. O qovluğa daxil olandan sonra bizim elə bir ki, dedim qovluğa daxil olandan sonra və qovluğa daxil olandan sonra istədiyimiz fayl transferi həyata keçirə bilərik. Gəlin ilk öncə telefondan bir şəkil göndərək. Tutaq ki, burada bizim cookie-mizin şəkli var. Seçirik. Permissions düyməsini vurub, udalyonlu bölməsinə keçib, həmin qovluğu seçib və burada bizə lazım olan qovluğa köçürürük. Stavit düyməsini vurursunuz. Və bizim faylımız həmin qovluğa köçdü. İndi həmin qovluqdan geri digər bir şəkli göndərmək istəyirik. Buradan şəkli seçirik, telefon şəklidir. Permissions vururuq və burada artıq daxil telefonun daxili yaddaşını seçirik. İstədiyimiz bir qovluğu seçirik. Tutaq ki, bizim çəkdiyimiz şəkillər DCIM papkasında olur və bura daxil oluruq. Stavit düyməsini vururuq və artıq bizim kompüterdə olan şəkil telefona köçdü.
Bu birinci bir variantdır, sizə göstərdim. Rəy bölməsində yazın, əgər sizə maraqlı olarsa bu mövzu, digər variantlar barəsində də sizə videolar hazırlayıb təqdim edəcəm. Yer gəlmişkən, kanalımızda telefona düzgün qulluq qaydasına dair və digər maraqlı videolarımız var. Həmin videoları izləmək üçün kanala abunə olun və bundan sonra da çıxacaq faydalı videoları qaçırmamaq üçün kanalımıza abunə olub bildiriş düyməsini açıq qoymağı unutmayın. İzlədiyiniz üçün təşəkkür edirəm. Növbəti faydalı videolarda görüşənə qədər.